Salam əleyküm. Əyləş. Bugün Balakən rayonunun həyatında çox əlamətdar bir gündür. Balakəndə asan xidmət mərkəzi açılır. Bu münasibətlə sizi ürəkdən təbrik edirəm. Bu gözəl mərkəzdir. Həm xarici görünüşü gözəldir. Təbii ki, daxili tərtibatı göz oxşayır. Keçən dəfə mən Balakəndə olanda 3 il bundan əvvəl Abad mərkəzinin açılışında iştirak eləmişəm. İndi isə mənim göstərişimlə Balakəndə Asan Xidmət Mərkəzinin tikintisi başa çatdı. Bu Balakənə göstərilən diqqətin növbəti əlamətidir. Rayonun inkişafı daim diqqət mərkəzindədir. Mən müntəzəm olaraq Balakən rayonuna gəlirəm. Vəziyyətə tanış oluram, müvafiq göstərişlər verirəm ki, rayonda işlər sürətlə getsin. Və son illərdə sosial-iqtisadi sahədə Balakən rayonunda yaxşı inkişaf var. Bir çox sosial obyektlər inşa edilib. Bütün əsas sosial obyektlərin açılışlarında mən şəxsən iştirak eləmişəm. Mərkəzi rayon xəstəxanası, Olimpiya mərkəzi, mədəniyyətlə bağlı olan obyektlər, gənclər mərkəzi, mədəniyyət mərkəzi, bir çox məktəblər tikilib və əsaslı şəkildə təmir edilib. Bugün Uşaq İncəsənət Mərkəzinin açılışını qeyd etdik. Yəni, bütün bu obyektlərin tikintisi əlbəttə ki, böyük vəsait tələb edir və biz bunu edirik. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramı xətti ilə bu layihələr icra edilir və hər il bu proqrama əlavələr edilir və Balakən Asan Xidmət Mərkəzi məhz bu səbəbə görə də inşa edilibdir. Çünki əvvəlki mərhələdə burada Asan Xidmət Mərkəzinin tikintisi nəzərdə tutulmurdu. Çünki şimal qərb zonasında artıq bir neçə mərkəz var və adətən birinci mərhələdə hər bir mərkəz 4-5-6 rayon əhalisini əhatə edir. Bu mərkəzdə isə cəmi 3 rayon əhatə olunur: Balakən, Zaqatala və Qax. Və bu mərkəzin inşa edilməsi, bir də demək istəyirəm ki, mənim xüsusi tapşırığım əsasında həll edilib, icra edilib və gözəl bir mərkəz artıq Balakənlərin sərəncamına verilib. Mən bu mərkəzlə tanış olarkən əlavə tapşırıqlar verdim və hesab edirəm ki, bu ərazidə mərkəzin fəaliyyətinə uyğun əlavə sahələr yaradılmalıdır. İlk növbədə kinoteatr, mən maraqlandım. İcra başçısından mənə dedi ki, Balakəndə kinoteatr yoxdur, ona görə mütləq olmalıdır. Gənclərin asudə vaxtlarının keçirilməsi üçün sahə olmalıdır, təlim mərkəzi. Ona görə mən də tapşırıq verirəm və bu mərkəzin yanında yeni bir mərkəz yaradılsın ki, burada bütün lazım olan sahələr öz həllini tapsın. O ki, qaldı burada göstərilən xidmətlərə, bu xidmətlərin sayı 320-dir və bugün mənə verilən məlumata görə yeni xidmətlərin Asan Xidmət Mərkəzlərində mövcudluğu haqqında təkliflər irəli sürülüb və gələcəkdə bu da həll olunacaqdır. Balakən rayonunun digər önəmli məsələləri də həll olunur, infrastruktur layihələri ilə bağlı olan məsələlər. Qazlaşma demək olar ki, 100%-a yaxındır. Yol, nəqliyyat, infrastrukturu yeniləşir. Həm kənd yolları, eyni zamanda Bakı-Balakən yolu faktiki olaraq yenidən qurulub. Mən bugün Bakıdan avtomobillə gəlmişəm və yol boyu görülən işlər məni sevindirir. Bir neçə yol layihəsi qalıbdır ki, bizim ümumi inkişaf templərimizə uyğun gəlmir. İlk növbədə İsmayılı rayon ərazisində orada yeni bir körpü və yol çəkiləcək. Beləliklə, daha təhlükəsiz və rahat
şərait yaradılacaq və bu zonanın bir yol layihəsi qalıbdır ki, hələ ki icra edilməyib, düzdür yol var, amma lazım səviyyədə deyil. Bu da Şəki-Oğuz yoludur. Bu yolun yenidən qurulması ilə bağlı müvafiq göstərişlər veriləcək. Əvvəlki dövrlərdə bütün verilmiş tapşırıqlar yerinə yetirilib, Bakı, Şamaxı, Qəbələ, Şəki, Qax, Zaqatala, Balakənd, ta Gürcüstan sərhədinə qədər yolun tikintisi təmin edilibdir. Balakənddə mövcud problemlər arasında içməli su məsələsi çox ciddi problemdir və bu məsələ ilə bağlı artıq təkliflər hazırlanıb, müvafiq göstərişlər verilib və tezliklə Balakənd şəhərində içməli su kanalizasiya layihəsinə biz başlamalıyıq. Bugünə qədər içməli su və suvarma problemlərinin həlli üçün biz daha çox arteziyan quyularından istifadə edirik. Balakənd rayonunda 24 quyu qazılıb və 10 quyunun qazılması nəzərdə tutulur. Ancaq içməli su və kanalizasiya layihəsi mütləq icra edilməlidir və icra ediləcəkdir. Elektrik enerjisinin təchizatı ilə bağlı son vaxtlar önəmli addımlar atılıb. Bugün Azərişığın yeni mərkəzinin açılışı da nəzərdə tutulur. Vaxtı ilə Balakənd rayonunda su elektrik stansiyaları tikilmişdir və böyük dərəcədə elektriklə təchizat yaxşılaşmışdır. Bir sözlə, rayonun inkişafı üçün bütün lazım tədbirlər görülür. İnvestisiyalar dövlət proqramları xətti ilə qoyulur. Özəl sektorda fəal qoşulur bu işlərə. Kənd təsərrüfatı sahəsində yaxşı nəticələr var. Bildiyiniz kimi, mənim təşəbbüsümlə şimal-qərb zonasında ənənəvi kənd təsərrüfatı sahəsi olan fındıqçılığın inkişafı ilə bağlı konkret addımlar atılır. Mən fındıqçılıq üzrə xüsusi müşavirə keçirmişdim. Bir neçə il bundan əvvəl mövcud olan bağların sahəsi 32 min hektar idi. Bir neçə il ərzində biz bunu 80 min hektara çatdırmışıq. O ki, qaldı Balakənd rayonunda, burada 5 min hektarda fındıq bağları mövcud idi. İndi onların sahəsi gəlib çıxıb 10 min hektara. Və siz burada yaşayan insanlar yaxşı bilirsiniz ki, bir çox insanlar üçün onların əsas qazanç mənbəyi fındıqçılıqdır. Və bu bağları salmaqla, fermerlərə kömək göstərməklə, biz Balakənd və qonşu rayonların əhalisinin maddi rifahını təmin etmiş oluruq və bugün Azərbaycan dünyada fındıq ixrac edən ölkələr arasında üçüncü yerdədir və bu çox gəlirli, perspektivli bir sahədir. Bizim iqlimimiz buna uyğundur. İsmayıllı rayonundan ta Balakənə qədər, eyni zamanda Cənub zonasında, eyni zamanda Xaçmazda, Qusarda fındıqçılığın çox böyük perspektivləri var. Və hər bir rayonun öz ixtisaslaşması olmalıdır. Burada da ənənəvi olaraq fındıqçılıq, tütünçülük inkişaf edib, bugün də bu sahələrə böyük diqqət göstərilir. Əsas məsələ odur ki, insanlar daha da yaxşı yaşasınlar, öz maddi vəziyyətini yaxşılaşdırsınlar. O insanlar ki, hələ ki, öz maddi vəziyyətini tam təmin edə bilmirlər, onların köməyinə dövlət gəlir. Və bugün 84 min ailə Azərbaycanda ünvanlı sosial yardım alır və bu il 90 min insan üçün ictimai ödənişli iş yerləri açılır. Və abad mərkəzlərinin yaradılması əslində özünün məşğulluq proqramının tərkib hissəsidir. Və ilk abadçılar məhz Balakənd rayonun sakinləridir. Və onların istehsal etdikləri məhsul indi ölkəmizin müxtəlif yerlərində satılır, ixrac edilir. Bax, bu kompleks yanaşma imkan verir ki, ölkəmiz bugün sürətlə inkişaf edir, inkişafımız dayanıqlıdır
ve gelecek perspektiflerimiz de çok güzeldir. Çünkü biz plan üzere öz adımlarımızı atırıq ve yerlerden gelen teklifler esasında öz adımlarımızı atırıq. Hal-hazırda en ciddi problem su varma ile bağlıdır. 2 yıl quraqlıq bize çok büyük əziyet verir ve bu mesele ile bağlı xüsusi müşavirə keçirilib mənim sədriliyimlə və 3 ay bundan əvvəl yaradılmış komissiya o cümlədən su təsərrüfatının elektronlaşdırılması ilə məşğuldur və bu vacib sahəni asan xidmətə havalə ediblər. Və bugün mənə edilən təqdimatda artıq qısa müddət ərzində komissiya aprelin 15-də yaradılmışdır. Artıq elektron su təsərrüfatı sistemi hazırdır. Nəyin hesabına biz buna nail olmuşuq? Məhz intellektual potensialın hesabına. Asan xidmət mərkəzlərinin ən vacib amillərindən biri də innovasiyalar, intellektual məhsul, müasir təlim prosesi və gənclərin bu işlərə cəlb edilməsi. Təbii ki, ilk növbədə asan xidmət konsepsiyasını biz işləyəndə mənim əsas məqsədim o idi ki, ictimai xidmətlər sahəsində korrupsiyanı, rüşvətxorluğu, bürokratiyanı biz aradan qaldıraq. Yəni, elə bir institusional, intellektual məhsul yaradaq ki, artıq xoşa gəlməz işlərlə məşğul olmaq istəyənlərə imkan verilməsin və buna biz nail olmuşuq. Amma bununla paralel olaraq bugün asan xidmət sistemi ölkəmizdə elektronlaşma, rəqəmsallaşma, intellektual məhsulların istehsalı sahəsində çox önəmli bir amildir. Və təsadüfi deyil ki, bizim üçün bugün ən vacib məsələlərdən biri olan İçməli su və su varma ilə bağlı olan problemlər asan xidmət tərəfindən artıq onun vacib hissəsi tənzimlənir. O ki, qaldı asan xidmət mərkəzlərinin coğrafiyasının genişlənməsinə, bu da planlı şəkildə həyata keçirilir. Bu mərkəz sayca 20-cidir və 7 mərkəzin tikintisi hal-hazırda davam edir. Və hesab edirəm ki, maksimum gələn ilin sonuna qədər Azərbaycanda 27 asan xidmət mərkəzi olacaqdır. Və sir deyir ki, bu ictimai xidmətlər sahəsində bir inqilab idi, inqilabi dəyişiklik. Eyni zamanda bu yeni bir davranış qaydalarının tətbiq edilməsidir. Xidmət sektoru Sovet vaxtında həmişə çox problemli sektor olubdur. Həm pozuntular olub, həm diqqətsizlik, vətəndaşlara bir çox hallarda hörmətsizlik göstərilirdi, laqeyd münasibət göstərilirdi. Günlərlə, həftələrlə vətəndaşlar onlara çatacaq sənədləri, arayışları ala bilmirdi, yaxud da ki, onlardan nəsə tələb olunurdu, qanunsuz tələblər irəli sürülürdü. Ona görə ictimai xidmətlər sahəsində asan xidmətin xətti ilə aparılan islahatlar nəinki bu sahəni elə bil ki, nümunəvi sahə kimi yaradıb, eyni zamanda cəmiyyətdə olan münasibətlərə də çox müsbət təsir göstərir. Və burada mən asan xidmət mərkəzlərinin işçilərini xüsusilə qeyd etmək istəyirəm. Onların hamısı gəncdir. Və bu, Azərbaycan gəncliyinin simasıdır. Azərbaycan gəncləri məhz belə olmalıdır. Bilikli, savadlı, mədəni, yaşlı nəslə həmişə hörmət göstərən, öz doğma torpağına bağlı olan insanlar olmalıdır. Və asan xidmətin, əgər belə demək mümkündürsə, ordusu artıq kifayət qədər böyükdür. Millərlə gənc asan xidmətdə çalışıb, təcrübə alıb və bugün onların nümayəndələri çox önəmli vəzifələrdə
çalışırlar. O cümleden könüllər, bizdə əslində könüllər hərəkatı asan xidmət mərkəzlərində başlamışdır. O vaxta qədər könüllər hərəkatı yox idi. İndi minlərlə könüllü Azərbaycanda artıq fəaliyyət göstərir və ölkəmiz üçün vacib olan sahələrdə onlar öz mühüm rolunu oynayırlar. Böyük, mötəbər idman yarışlarında könüllər fəal iştirak ediblər. Üçün, zəlzələ baş verəndə Şamaxı rayonunda könüllər fəal iştirak ediblər. Bu zonada da Balakən, Zaqatala, Qax rayonlarında bir neçə il bundan əvvəl zəlzələ baş vermişdi və onu da bildirməliyəm ki, minlərlə ev tikildi dövlət xətti ilə. Ancaq o vaxt bizdə könüllər yox idi. Ona görə vətəndaşlara bax, könüllərin xidməti göstərilməli. Şamaxıda zəlzələ baş verən kimi ilk növbədə könüllər ora gəldilər, vətəndaşlara əl tutdular. Əlbəttə ki, dövlət dəstəyi də göstərildi. Ona görə asan xidmətin bir çox müsbət əlamətləri var və ölkəmizin imici üçün bu mərkəzlərin fəaliyyəti çox önəmlidir. Beynəlxalq müstəviyə asan xidmət çıxıbdır. BMT tərəfindən mükafatla təltif edilibdir. Bir neçə ölkə bu təcrübəni bizdən öyrənib və artıq bəzi ölkələrdə asan xidmət adı altında oxşar xidmətlər göstərilir. Bu bizim intellektual məhsulumuzdur, milli brenddir və Azərbaycan bugün o ölkələrdəndir ki, intellektual məhsul yaradır və ixrac edir. Ona görə bugün 20 mərkəz demək olar ki, ölkəmizin bütün bölgələrini əhatə edir. Əgər avtobusları əlavə eləsək, onda hər bir yerdə asan xidmət artıq var. Amma əlbəttə ki, növbəti illərdə yeni mərkəzlərin yaradılması da nəzərdə tutulur. Və artıq bir neçə ildir ki, asan xidmət fəaliyyət göstərir. Ancaq göstərilən xidmətlərin səviyyəsi düşmür. Nə üçün mən bunu deyirəm? Çünki bəzən hansısa yeni bir müəssisə açılanda, yaxud da ki, yeni bir xidmət sahəsi açılanda, əlbəttə ki, ilkin mərhələdə bütün məsələlər yüksək səviyyədə həll olur. Amma sonra vaxt keçdikcə və əgər müştərilərin sayı kifayətdirsə, onda bəzi hallarda xidmətin keyfiyyəti aşağı düşür. Asan xidmət o səviyyəni saxlayır və bugün xidmətin əhali tərəfindən bəyənmə əmsalı 99.4%-dir. Mən bilmirəm 0.6% kimlərdir, kim asan xidməti bəyənməyə bilər, yəqin ki, elələri də var, ancaq mən hesab edirəm ki, burada bütün ən mütərəqqi texnologiyalar, eyni zamanda insan kapitalına qoyulan investisiyalar burada özünü biruzə verir. Çünki bizim inkişafımızı, gücümüzü, ölkəmizin qüdrətini, insan kapitalı müəlləşdirir və təbii resurslar sadəcə olaraq bir vasitə kimi bizə köməklik göstərir. Ancaq hər bir inkişaf etmiş ölkənin tarixinə baxsaq, görərik ki, haradakı inkişaf elmdə, təhsildə var, orada da ölkələr problemləri uğurla həll edir. Əlbəttə, bugün mən çox sevinirəm ki, bizim gənclərimiz həm biliklidir, savadlıdır, vətənpərvərdir. Bu yaxınlarda Ermənistan-Azərbaycan sərhədində erməni silahlı təhribatının qarşısını alarkən Azərbaycan əskərləri, zabitləri, onların mütləq əksəriyyəti gənclərdir. Öz peşəkarlığını göstərdilər, cəsarətini göstərdilər, düşməni yerinə oturtdular. İmkan vermədilər ki, düşmən öz mövqələrini yaxşılaşdırsın. İmkan vermədilər ki, bizim torpaqlarımıza onların ayağı dəysin. Bildiyiniz kimi, Azərbaycanın düşmənə layiqli cavab verməsi və ümumi
rəyə görə, beynəlxalq ekspertlərin rəyinə görə qələbənin qazanılması cəmiyyətdə ruh yüksəkliyini daha da artırdı və yenə də ön sıralarda gənclər olub. Mən bu ayın ortasında Nazirlər Kabinetinin toplantısında bu məsələ ilə bağlı öz fikirlərimi deyəndən sonra bir həftə keçməmiş 50 mindən çox Azərbaycan gənci səfərbərlik və xərbi çağırış üzrə dövlət xidmətə üst tutdular və özlərini könüllü kimi, vətəni qorumaq istəyən insanlar kimi orada qeydiyyata saldılar. Bir həftə ərzində 50 min insan. Mən demişəm ki, bugün Azərbaycan ordusu tam komplektləşdirilib və bugün əlavə canlı qüvvəyə ehtiyacı yoxdur. Ancaq əgər ehtiyac olarsa, bir həftə ərzində 50 min insan artıq vətən uğrunda, torpaq uğrunda vuruşmağa hazırdır. Bilirsiniz, bu hadisələr bir daha Ermənistanın faşist mahiyyətini göstərdi. Onların qorxaq hislətini göstərdi. Çünki birinci dəfə deyil ki, döyüş meydanında məqlubiyyətə uğrayan agressor ondan sonra dinç əhaliyə qarşı hərəkətə keçir. Bizim kəndlərimiz atəşə tutulmuşdur. Bu namərd atəş nəticəsində 76 yaşlı axsaqqal həlak olmuşdur. Bu vəhşilikdir. Müharibəni ordular aparır. Müharibəni əskərlər aparır, könüllülər aparır. Ancaq bizim mənfur qonşumuz müharibəni dinç əhaliyə qarşı aparır. Necə ki, Xocalıda soyqırım törətmişdir. Günahsız insanları qətlə yetirmişdir. Uşaqları, qadınları 613 insan düşmən tərəfindən öldürülmüşdür. Mindən çox insan itkin düşmüşdür. Onların dırnaq arası bir günahı var idi ki, Azərbaycanlıdır. Erməni millətçilərinə bu kifayətdir. Və bu insanlar özlərini müdafiə edə bilmirdilər. Bunlar mülki vətəndaşdılar, əlyalın. Və erməni quldur dəstələri bundan istifadə edərək o vaxt hakimiyyətsizlikdən və hakimiyyətin zəif olmasından istifadə edərək xalqımıza qarşı vəhşi cinayət soyqırımı törətmişdir. Eyni addımları bu dəfə də etmək istəyirlər. Yoxsa dinç əhalini bombalamaq, artilleriya ilə, minamyotlarla onları atəşə tutmağın səbəbi nədir? Yenə də deyirəm, döyüş meydanında öz acizliyini görərək ən çirkin əməllərə əl atırlar. 2016-cı ilin aprel döyüşləri də məhz bu ssenari əsasında inkişaf etmişdir. O vaxt da Ermənistan tərəfindən zəbt edilmiş mövqelərdən bizim kəndlərimiz müntəzəm olaraq atəşə tutulurdu və Azərbaycan ordusu çox böyük peşəkarlıqla əks hücum əməliyyatı keçirərək zəbt edilmiş strateji yüksəkləri geri qaytardı. Düşməni qaçmağa məcbur etdi. Tovuz rayonunda baş vermiş hadisələr də həmin ssenariyanın təkrarıdır. Biz bunu bilməliyik. Bilməliyik ki, hansı hislətə malik olan qonşu ilə üz-üzəyik. Heç vaxt bunu yaddan çıxarmamalıyıq. Heç vaxt Xocalı soyqırımını yaddan çıxarmamalıyıq və çıxarmayacaq. Və biz növbəti dəfə düşmənin başından möhkəm zərbə vurandan sonra yenə də gördük ki, nə qədər bunlar acizdir və heç özləri özlərinə hörmət eləmirlər. Dərhal bunlar yardım almaq üçün üz olduqları kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına, ODKB-yə üz tutdular. Onlardan yardım istədilər. Mən demişəm, bir də demək istəyirəm ki, ODKB-nin bu işlərə heç bir aidiyyəti yoxdur, ola da bilməz. Çünki Ermənistan aqressordur.
onların əsas məqsədi məhz buydu. Dövlət sərhədində münaqişə yaratmaq, ondan sonra bu münaqişədə Azərbaycanı günahlandırmaq, ondan sonra ODKB-yə müraciət edib yardım istəmək, hərbi yardım istəmək. Onların çirkin məqsədləri bundan ibarət idi. Və bu çirkin oyunlara onlar ODKB-nin üzvlərini cəlb etmək istədilər. Amma alınmadı. ODKB heç bir bəyanat vermədi. Məsələ ilə bağlı ümumi sözlərdən ibarət şərh verdi. Ancaq baxın, Azərbaycanı neçə ölkə dəstəklədi. Birincisi, hər kəs yaxşı bilir və mütəxəssislər bilir ki, bu münaqişəni törədən Ermənistandır. Bizim, bir də demək istəyirəm ki, o bölgələrdə, Ermənistan ərazisində hər hansı bir marağımız yoxdur. Orada bizim hərbi hədəflərimiz yoxdur. Və beynəlxalq ictimaiyyət də bunu çox yaxşı bilir. Və o cümlədən buna görə, və təkcə buna görə yox, ümumi Azərbaycanın artan nüfuzuna görə bir neçə beynəlxalq təşkilat açıq şəkildə bizi dəstəklədi. Türk dilli dövlətlərin əməkdaşlıq şurası 5 ölkədən ibarətdir. İslam əməkdaşlıq təşkilatı 57 ölkədən ibarətdir. Qoşulmamaq hərəkatı 120 ölkədən ibarətdir. Bir neçə ölkələr, ilk növbədə qardaş Türkiyə, Azərbaycana bir mənalı dəstək verdi və Türkiyə Prezidenti, əziz qardaşım Rəcəb Tayyip Erdoğan artıq bir neçə dəfə bu məsələ ilə bağlı çox açıq və kəskin və prinsipial mövqe nümayiş etdirdi. Bir də bu göstərir ki, Türkiyə və Azərbaycan hər zaman olduğu kimi bir yerdə, yaxşı günlərdə də, çətin günlərdə də biz bir-birimizə arxalana bilərik və bizim gücümüz birliyimizdədir. Və bax, bu beynəlxalq dəstək və bir neçə ölkə onların rəsmi şəxslərinin bəyanatları əsasında Azərbaycana dəstək göstərdilər. O ki, qaldı ODKB-yə, onu da bildirməliyəm ki, ODKB-nin 600-dən 4 üzvü Azərbaycanı dəstəklədi. Beynəlxalq təşkilatlarda bu məsələ ilə bağlı qəbul edilmiş bəyanatlar vasitəsilə. Türk dilli dövlətlərin əməkdaşlıq şurası, Türkiyə, Qazaxstan, Qırğızstan, Özbəkistan bu təşkilatın üzvüdür. Və Qazaxstan və Qırğızstan eyni zamanda ODKB-nin üzvüdür. Deməli, iki ODKB-nin üzvü Azərbaycanı bu təşkilat vasitəsilə dəstəkləyir. Belarus Qoşulmama Hərəkatının üzvüdür. Qoşulmama Hərəkatının bəyanatı o cümlədən Belarusun mövqeyidir. Tacikistan İslam Əməkdaşlıq Təşkilatına üzvdür. Və İslam Əməkdaşlıq Təşkilatı bu sərhəd münaqişəsi ilə bağlı açıq mövqe ortaya qoydu. Yəni, 4 ölkə artıq Azərbaycanın yanındadır və Ermənistanı kim dəstəklədi? Mən görmədim, gözümə sataşmadı. Və bir də ki, ODKB-nin üzvləri necə indiki Ermənistan rəhbərliyini dəstəkləyə bilər? Heç kəs üçün sir deyir ki, bugünkü Ermənistan rəhbərliyi bu Soros fondunun təsiri altında olan adamlardır. Onların tərcümə halına baxmaq kifayətdir. Bugün Ermənistanda, hökumətdə, parlamentdə, məhkəmə hakimiyyətində, digər önəmli vəzifələrdə kimlər çalışır? Onların bir çoxu Soros fondunun və ona yaxın olan təşkilatların əməkdaşları olub. Və aydın məsələdir ki, Ermənistanda baş vermiş dırnaqarası inqilab bu Soros fondu və ona yaxın olan dairələrin növbəti təhribatı olubdur. Düzdür, erməni xalqı əvvəlki hakimiyyətə nifrət edirdi, bunu gizlətmirdi və əvvəlki Ermənistan hakimiyyəti nifrətə layiqdir. Ancaq bunun əvəzinə gələn qruplaşma
evvelki hakimiyetten o kadar da farklanmıyor. Tesadüfi değil ki pandemi ile alakadar bu yakınlarda Soros fondu Ermenistan'a 600 bin dolar değerinde maliye yardımı gösteribdir. Başka hangi ülkeye gösteribdir? Postsovyet mekanında hiçbir ülkeye göstermiyor. Azerbaycan'ı gösterip yok. Azerbaycan'da Soros fondunun izi tozu da kalmayıptır. Çünkü onlar burada tehribatla meşguluydu. Gençlerin beyinlerini zehirliydiler. Gençleri öz devletine karşı kaldırmak istediler. Ona göre onların ayağı kesildi. Ama Ermenistan'da onlar geniş kolganat açıp ve gizletmirler. Bu açık bir ihanedir. Biz biliriz ki alttan da Ermenistan'ın indiki rehberliği Soros fondundan pul alır. Onların agentleridir. Onların sifarişini icra edir. Buna göre bugün Soros fondu açık aydın Ermenistan rehberliğine 600 bin dolar ihane verir. ODKB'ye üzv olan ülkeleri bu düşündürmemelidir. Elbette ki düşündürmelidir. Bir de Ermenistan korka korka gelip ODKB'nin eteğinden yapışarak yadına salsın ki ODKB'nin nece o diskreditasyon etmiştir. ODKB'nin baş katibini hapsetmiştir. Sonra tezik neticesinde onu bıraktı ancak cinayet işi bağlanmadı. ODKB'ye bir yıl ərzində yeni baş katibin təyin olunmasına imkan vermirdi. Bir de ki Ermənistan indiki baş nazirinin partiyasının adı nədir? Bunu ODKB'da yaxşı bilirlər. Onu əgər Azərbaycan dilinə tərcümə eləsən, bunun adı çıxışdır. Çünki bu hakimiyet, bu adamlar bu şuarla gəlmişlər hakimiyyətə. Çıxış. Hardan çıxış? İki təşkilatdan, ODKB'dan və Avrasiya Birliyindən. Budur bunların məramı, budur bunların əsl sifəti. Sonra əlbəttə ki, müxtəlif indi riyakar addımlarla, bəyanatlarla sübut etməyə çalışırlar ki, bunlar bu təşkilatlara sadiqdirlər. Amma bu yalandır. Onların əsl mahiyyəti hər kəsə bəllidir. Sorosun tört öküntüləri ODKB-nin müttəfiqləri ola bilməz. Bu bir mənalıdır. Ona görə indi Ermənistan belə vəziyyətdədir ki, özünü itirib, səhv addımlar atır və sərhəddəki təhribat hesab edirəm ki, onlar tərəfindən bir sınama cəhdi idi. Ki görsünlər, baxsınlar, buna kim nə reaksiya verəcək və görəndə ki, bütün onların müttəfiq saydıqları ölkələr ya bizi dəstəklədilər, ya da ki, neytral qaldılar və gördülər ki, Azərbaycanın beynəlxalq dəstəyi nə qədər güclüdür. Ona görə bu onlar üçün dərs olmalıdır və erməni xalqı nəhayət başa düşməlidir ki, əgər onlar normal ölkədə yaşamaq istəyirlərsə, mütləq bizim torpaqlarımızdan erməni silahlı qüvvələri çıxmalıdır. Bu bizim tarixi, əzəli torpağımızdır. İşğalla biz heç vaxt barışmayacağıq və ərazi bütövlüyümüzün bərpası bizim üçün bir nömrəli məsələdir. Digər tərəfdən, Ermənistan bütün regional layihələrdən məhrum edilib. Təcrid edilib, biz onları təcrid eləmişik. Baxın, indi bizim bölgəmizin yeni enerji, yeni nəqliyyat, yeni telekommunikasiya xəritəsinə orada Ermənistan yoxdur. Bütün bu xətlər, o cümlədən bizim təşəbbüsümüzlə həyata keçirilən layihələr Ermənistandan yan keçibdir. Artıq onlar tamamilə regional əməkdaşlıqdan kənardadırlar. Bunu biz eləmişik, biz də gizlətmirik. Və əlimizdə bütün imkanları səfərbər edib, bundan sonra da onları təcrid edilmiş vəziyyətdə saxlayacaq. Onlar bu imkanlardan məhrum olunublar.
Ancak biz öz torpaqlarımıza qayıdacağıq. Mütləq qayıdacağıq. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. İndi mənə bu yaxınlarda məlumat verildi ki, Ermənistanın baş naziri Azərbaycana 7 şərt irəli sürüb. Və hesab edirəm ki, hər bir ağlı başında olan adam açıq aydın görə bilər ki, bu şərtlərin heç biri qəbul edilən deyil. Bu şərtlərdən biri odur ki, Azərbaycan qondarma Dağlı Qarabağ Respublikası ilə danışıqlara aparsın. Bu mümkün deyil. Bunu biz dəfələrlə bildirmişik. Çünki Dağlı Qarabağ Respublikası yoxdur. Belə bir dırnaq arası Respublikanı heç kim tanımayıb. Ermənistanın hünəri varsa tanısın dırnaq arası Dağlı Qarabağ Respublikası. Bax, mən deyirəm, Ermənistan hakimiyyəti, tanıyın onları. Bugün tanıyın. Tanımırsınızsa, deməli qorxursunuz. Gedin ağlınızı yığın başınıza. Quldur kriminal rejimlə heç bir danışıqlar aparılmayacaq. Ona görə bəri başdan bunlar bilməlidirlər ki, bu tamamilə qəbul edilməzdir. Və qəbul edilməz şərtlər və digər şərtlər buna bənzər şərtlərdir. İrəli sürməklə faktiki olaraq Ermənistan danışıqlar prosesini məhv edir. Və danışıqlar formatını dəyişdirmək istəyir. Çünki danışıqlar Azərbaycanla Ermənistan arasında aparılır. Bu artıq Minsk qrupunun və onun həmsədrlərinin açıq mövqeyidir. Və onlara dəfələrlə bu mövqe çatdırılıb. Həm rəsmi qaydada, həm bağlı qapılar arxasında. Amma yenə də görün bunların hikkəsinə baxın. Yenə də bu şərti qoyur ki, Azərbaycan sən demə, dırnaq arası Dağlı Qarabağ Respublikası ilə danışıqlar aparmalıdır. Dağlı Qarabağ Respublikası yoxdur və qoy erməni xalqı özünü aldatmasın. Və bütün qalan şərtləri də biz rədd edirik. O kağızı da zibil vedrəsinə atırıq. Ancaq erməni xalqı yaxşı düşünsün, yaxşı fikirləşsin. Onlar cinayətkarların güruhu kimi bundan sonra əgər yaşamaq istəyirlərsə, onda göz yumsunlar indiki hakimiyyətin ağılsız və təhlükəli addımlarına. Erməni xalqı 1998-2018-ci illərdə Ermənistanda cinayətkar kriminal rejimin girovuydu. İndi isə Soros rejiminin girovudur. Onlar başa düşməlidirlər ki, bizim torpaqlarımızdan erməni silahlı qüvvələri çıxmasa, sülh olmayacaq və onlar özləri peşman olacaqlar. Nə qədər ki, gec deyil, erməni silahlı qüvvələri bizim torpaqlarımızdan çıxmalıdır. Bunu beynəlxalq hüquq tələb edir. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi tələb edir. Dərhal və qeyd şərtsiz erməni silahlı qüvvələri Azərbaycan torpaqlarından çıxarılmalıdır. Bunu tarixi həqiqət tələb edir. Çünki Dağlı Qarabağ bizim tarixi torpağımızdır. Və Ermənistan baş naziri deyir ki, Dağlı Qarabağ Ermənistandır. Ondan sonra hansı danışıqlardan söhbət gedə bilər? Çünki danışıqların əsas mahiyyəti ondan ibarətdir ki, işğal edilmiş torpaqlar azad olunur. Bunun ətrafında biz danışıqlar aparırıq. Yoxsa nəyin ətrafında? Dırnaq arası Dağlı Qarabağ Respublikasında müstəqilin verilməsi haqqında heç vaxt biz danışıqlar aparmamışıq. Heç vaxt. Və heç vaxt bu danışıqlar predmeti olmayıb. Mən bu haqda mən ümumiyyətcə heç vaxt danışmamışam və danışma fikrim də yoxdur. Biz onun ətrafında danışıqlar aparırıq ki, işğal edilmiş torpaqlar nə vaxt, hansı ardıcıllıqla azad edilsin. Və əgər Ermənistanın baş naziri deyirsə ki, Dağlı Qarabağ Ermənistandır
Əgər deyirsə ki, biz qondarma dağlı Qarabağ Respublikası ilə danışıqlar aparmaq istəyirik, deməli o danışıqları məhv edir. 7 şərtin qarşısına mən bir şərt qoyuram. Bir şərt. Erməni silahlı qüvvələri bütün işğal edilmiş torpaqlardan çıxarılmalıdır. Azərbaycanın ərazi bütövlüyü bərpa edilməlidir. Azərbaycan vətəndaşları öz doğma, dədə-baba torpaqlarına qayıtmalıdırlar. Budur mənim şərtim və məsləhət görürəm ki, bu şərti onlar qəbul etsinlər. Biz öz doğma torpaqlarımıza qayıdacağıq və qayıdandan sonra bugün işğal altında olan şəhərlərimizdə asan xidmət mərkəzləri yaradacağıq. Və bu mərkəzlərdə bizim gənclərimiz çalışacaq. Bugün erməni vandalları tərəfindən dağıdılmış şəhərlərimizi bərpa edəcəyik. Tarixi dini abidələrimizi bərpa edəcəyik. Və öz torpağımızda yaşayacağıq. Başqa ölkələrin torpağında bizim gözümüz yoxdur. Öz torpağımızı da heç kimə verən deyilik. Biz Qurban Bayramı ərəfəsindəyik. Qurban Bayramı münasibəti ilə mən Azərbaycan xalqını təbrik etdim. Bir də təbrik etmək istəyirəm sizi, Balakən rayonu bütün sakinlərini, bütün Azərbaycan xalqını gözəl bayram münasibəti ilə təbrik edirəm. Sizə, bütün Azərbaycan xalqına yeni uğurlar, xoşbəxtlik arzulurum. Sağ olun. Möhtərəm cənab prezident, mən də sizi salamlayıram. Sizi doğma Balakənimizdə görməyimizə çox şad olduq. Adım Balagözova Aytacdır. Təhsil aldığım dövrdə asan könüllüsü olmuşam və hazırda sizin sərəncamınızla açılmış Balakən Asan Xidmət Mərkəzinin əməkdaşı kimi qarşınızda dayanmaq mənim üçün qürur verici bir hissdir. Möhtərəm prezident, çox təəssüf ki, bir müddətdir dünyanın hər yerində olduğu kimi ölkəmizdə də insanlar koronavirusla mübarizə şəraitindədirlər. Hətta ən inkişaf etmiş ölkələrdə belə kütləvi insan ölümləri və yoluxmalar baş verdi. Təəssüflər olsun ki, hazırda da bu virus dünyada davam edir. Sizin rəhbərliyinizlə dövlətimiz qlobal səviyyədə çox fəal və təşəbbüskər bir rol oynayır. Hansı ki, dəfələrlə sizin təşəbbüsünüzlə həm xarici dövlət və hökumət başçılarının, həm də transmilli şirkətlərin rəhbərlərinin iştirakı ilə pandemiya ilə mübarizəyə həsr olunan onlayn zirvə görüşləri və konferanslar təşkil edilmiş. Həmçinin Ümumdünya Səhiyyə Təşkilatına pandemiya ilə mübarizə üçün müəyyən maddi yardımlar da göstərilmişdir. Cənab prezident, sizin qoşulmama hərəkatının sədri statusuyla BMT-nin baş assambleyasının koronavirusla mübarizəyə həsr olunan xüsusi sessiyasının keçirilməsi barədə təşəbbüsünüzü xüsusilə vurğulamaq istəyirəm. Hansı ki, sizin bu təşəbbüsünüzü BMT-yə üzv olan 130 adək ölkə dəstəklədi. Yalnız mənfur qonşumuz olan Ermənistan belə bir humanist addımın əleyhinə çıxdı. Bu bir daha beynəlxalq ictimaiyyət tərəfindən ölkəmizə olan etimadın növbəti göstəricisidir və bu bizi çox qürurlandırır. Onu da qeyd etmək istərdim ki, bir müddət əvvəl çoxsaylı digər vətəndaşlarımız kimi mən də sizə bütün dünyanı aciz vəziyyətdə qoyan koronavirusla mübarizədə böyük əzmlə çalışmağınızla bağlı təşəkkür məktubu ünvanlamışdım. Düzünü desəm, sizə minnətdarlığımı ünvanlayarkən bunları nə vaxtsa canlı şəkildə deyə biləcəyimi heç düşünməmişdim. Bugünkü gündə mənim prezidentim heç bir təhlükəyə baxmayaraq bizimlədir və yenə də bizi düşünür. Cənab prezident, biz dövlətimizin və xalqımızın güc birliyi nəticəsində bu prosesi də minimal itki ilə dəf edəcəyimizə inanırıq. Və bugünkü gündə Balakən Asan Xidmət Mərkəzinin açılmasına sakinlərimiz çox sevinirlər. Artıq onlar yeni mərkəzimizdə şəffaf və operativ şəkildə xidmət ala biləcəklər. Cənab prezident, biz növbəti Asan Xidmət Mərkəzinin Qarabağımızda, düşmən tapdağı altında olan rayonlarımızda açılmasını böyük səbirsizliklə gözləyirik. Və bugünkü gündə həm məzun asan könüllüsü kimi, həm asan xidmət əməkdaşı kimi sizə söz verirəm ki, dövlətimizin inkişafı naminə əldə etdiyimiz təcrübədən istifadə edərək əlimizdən gələnin ən yaxşısını etməyə çalışacağıq və vətəndaşlarımıza layiqincə xidmət göstərəcəyik. Bir daha bizə yaratdığınız bütün şərait üçün sizə dərin minnətdarlığımızı bildiririk, cənab prezident. Çox sağ olun. Çox sağ ol. Sağ ol. Təşəkkür edirəm. Möhtərəm cənab prezident, mən Tanrıverdiyeva Şöylə Sir Region gəncləri adından salamlayıram. Çox sevincliyəm ki, bugün Balakən Asan Xidmətin ilk könüllərindənəm.
Cənab Prezident, ilk könüllük fəaliyyətimə asan xidmətdən başlamaq istəyim heç də təsadüfi deyil. Çünki bilirəm ki, həm vətənpərvər bir gənc olaraq, həm də məsuliyyətini dərk edən vətəndaş olaraq ölkəmə öz dəstəyimi çatdıra bilərəm. Çünki burada vahid bir ideologiya var. Yaşından və vəzifəsindən asılı olmayaraq, hər kəs dövlət üçün, ümumi rifah üçün çalışır. Cənab Prezident, yaşım az olsa da dərk edirəm ki, bu vətənin övladları yıxsa son nəfəsimizə dək dövlətimiz və xalqımızın mənafeyi üçün çalışmalıyıq. Elə bu günlərdə cəbhə xəttində ermənilərin növbəti təxribatı zamanı əskərlərimiz öz canları bahasına mübarizə apararaq mövqələrini qorudular. Düşmən isə çoxlu itki verərək geri çəkilməyə məcbur oldu. Cəmiyyətimizin də bu məsələyə münasibəti bir mənalıdır. Biz bunu Asan Könüllülərinin əskərə məktub layihəsində də gördük. Xalqımız öz ordusuna güvənir, hər zaman öz ordusunun yanındadır və sizin rəhbərliyinizlə də ordumuzun qələbə çalacağına əmindir. Biz gənclər isə könüllü olaraq cəbhəyə də yollanmağa hazırıq. Cənab Prezident, siz hər zaman öz çıxışlarınızda bizə olan etimadınızı və güvəninizi dilə gətirirsiniz. Bu isə bizim gələcəkdə öz məqsədlərimizə doğru daha qəti addımlar atmağa ruhlandırır. Belə bir deyim var, yolu ağıl seçir, iradə hərəkətə gətirir, inam isə yola işıq saçır. Öz ağlımız və sərbəst iradəmizlə seçdiyimiz bu yolda bizə olan inamınız üçün təşəkkürlər. Çox sağ olun, cənab prezident. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun uşaqlar, bir də sizi təbrik edirəm, uğurlar arzulayıram. Sağ olun.